ki, Ağdaşda 17 yaşlı gənc yuxarı Şirvan kanalında batıb, hadisə yerinə xilas edicilər çağırılıb, uzun axtarışlardan sonra kanaldan gəncin meyidi çıxarılıb. Gəlin ətraflı sücretlərini izləyək. Hadisə yuxarı Şirvan kanalının rayonun Bulaq Otağı kəndi ərazisindən keçən hissəsində qeydə alınır. Orta Ləki kənd sakini 17 yaşlı Samir Kərimli dostları ilə birlikdə həmin kanalda çimməyə gedib. Bir müddət sonra isə dostları Samirin suda boğulduğunu görüblər. Onu sudan çıxarmaq cəhdləri isə heç bir nəticə verməyib. Məktəbli uşaqlar gəlib bu çaya yaxın olan hissədən düşüblər kanala üzməyə. Biraz üzəndən sonra uşağın biri suda batıbdır. Bütün valideynlər də indi qohum əqrəbə hamısı kənd tökülüb axtarırlar. Suda it axır, su çoxdur bu kanalda. Kənd sakini valideynlərə də müraciət etdi. Qabaqdan da işçilər gəlir, indi yaxşı olar ki, qoymazdılar. Valideynlər qoymasa, hər il beləsinə hadisələr çox olur, təhlükəlidir. Suyun dərinliyini, itiliyini bilmədən düşürlər, suda məhv eləyir. Qeyd edək ki, hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin sulardan xilas etmə dəstəsinin əməkdaşları cəlb olunur. Gənclər çimmək istəyirlər. Köməklər biri yolda şimdi çıxa bilməyikdir, o bizi köməklə eləmək istəyirlər, mümkün olmuyordu, suda batıblar. Mən büyünlərim, bütün valideynlərdən, bütün məktəb rəhbərlərindən, təhsil işçilərindən hamısına xahiş edirəm ki, ümumiyyətlə dərslər, uşaqları hamısının təhsil işçilərindən, hamısının başı salsınlar ki, çimərlik ayrılmamış yerlərdə çimməsinlər. Qeyd edək ki, uzun axtarışlardan sonra Samir Kərimlinin meyidi batdığı ehtimal olunan yerdən 450 metr aralıda aşkar edilərək kanaldan çıxarılıb və aidiyyəti üzrə təhvil verilib. O ailənin böyük oğlu olub, 11-ci sinif şagirdi. Vahid Fəxri, Pərviz İsmailova, Space Xəbər, Ağdaş.